Dostlar, xoş gördük sizləri. Bu gün çox-çox təcili formada. Çox ucuz bir qiymətlə kupçalı, tam əşyalı, görünən bütün əşyaları ilə birlikdə ev satılır. Biz bugünkü gündə Xırdalan şəhərində 3 otaq kupçalı ev axtarırıqsa, bizlərə qiymətlər 65 min, 70 min, bugünkü gündə heç 65 min manata da yoxdur. 70, 75, 80 min manatla təklif olunur. Bugünkü gündə bu evin sahibi təcili formada satır deyə qiymət çox ucuz bir qiymətlə təklif olunur. 58.500 manat. Əsas giriş qapısıdır. Baxın gördüyümüz əsas qapıdan evə daxil olduq. Bizi geniş bir qonaq otağı qarşılayır. Baxın bu formada torpağın da evin də sənədi var. Sağdan davam eləyək. Sağda evin mətbəx sahəsidir. Qiymət 58.500 manat. Xırdalan şəhərində yerləşir. 2-ci Milyonçular məhəlləsi deyilən baxın həmin o ərazidir. Burada sanitar qovşaqdır. Ərazidə qaz, su, işıq, bütün kommunallar fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Burada yataq otağıdır. Burada isə sonuncu yataq otağı, üçüncü otaq, yəni qiymət 58.500 manat. Hal-hazırda bu ərazidə bir sot torpaq 30 min manatdır. Bu ərazidə bir sot torpağı 30 min manata alıb hal-hazırda ev tikirlər. Bu evin bu günə qiyməti 58.500 manat. Bütün kommunallar hamısı qaydasında mərkəzi kanalizasiya sisteminə qoşulub. Gəlin həyəti ilə də tanış olaq, videonu yekunlaşdıraq. Baxın, normal ölçüdə həyəti də var, oturmağa, durmağa, paltar asmağa az da olsa həyəti var. Ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. 58.500 manat nağd qiymətdir. Sağ olun, salamat qalın.